zamanla gelip gedendir. Bir cam parçasıdır, quru bədəndir. Ünsiyyət qurandır, rəftar edəndir. Dünyanı göstərən güzgüdür insan. Ariflər yaşamaz ömrünü hədər. Dünyanı bir yumru qaba bənzədər. Ana bətnindən qəbr evinə qədər ömrə bir müəyyən ölçüdür insan. Allaha bağlıdır zatı fitrəti. Möcüzədir əqli, gözü, qüdrəti. Əli, ayaqları, başı, surəti. Nurdan zərrə-zərrə bölgüdür insan. Fələyə qartdıqca başının tükün, xeyirli işlərlə toplayar yükün. Görər axirət üçün öz tədarükün, özünə üqbada körpüdür insan. Özünə üqbada körpüdür insan.